Zəhracım, salam aleyküm. Salam. Necəsən? Yaxşıyam, siz necəsən? Sağ ol, dərsimizə hazır mısan? Bəli. Başlayaq mı? Bəli. Biraz səsin möhkəm gəlsin. Danışam. Zəhra, biosfer sözünün mənası nə deməkdir? Biohəyat, sfera təbəqə deməkdir. Yəni, yerin həyat olan təbəqəsi? Biosferdir. Biosferdir. Həyat olan dərkən, haralarda həyat var? Yəni, litosferdə, hidrosferdə, atmosferdə. Litosferin hansı hissəsindədir həyat? Litosferin üst hissəsindədir canlılar, təqribən 5-6 kilometrliyində. Atmosferin alt hissəsindədir canlılar, təqribən 16-18 kilometrdə, yəni troposfer qatında. Hidrosferin fonu, yəni okean dibindən tutmuş səthinə qədər canlılar yaşayırlar. 11 kilometr desək düz olurmu? Xeyr. Niyə düz olmur? Hə, Marian çökəkliyi. Bəli, 11 kilometr, yəni hidrosferdə 11 kilometrə qədər can. Təqribən 34-36 kilometrlikdə də biosfer qatı yaranır. Okeanda, yəni suda yaşayan canlılar üç yerə bölünürlər. Planktonlar, nektonlar, bentoslar. Planktonlar suda fəal hərəkət edə bilmirlər. Okeanın səthində yaşayırlar. Onlar bir yerdən başqa bir yerə cərəyan vasitəsilə gedirlər. Parazitlər buna nümunə ola bilər. Onlar xırda olurlar. Daha sonra nektonlar, nektonların qidasını planktonlar təşkil edir. Nektonlara aiddir balıqlar, qurbağalar, tısbağalar. Onlar da suda fəal hərəkət edirlər. Aferin, bir sözlə suda fəal hərəkət edirlər. Bentoslar harada yaşayır? Bentoslar okeanın enib ən dibində yaşayırlar. Onların üzərində o qədər təzyiq və temperatur var ki, onlar hamar, yaslı, nazik olurlar. Onlar suda fəal hərəkət edə bilmirlər. Aferin. Yəni, meduzalar, sıqantlar. Yaxşı, meduzalar, sıqantlar, xərçəng kimlər aiddir? Bəli, bentoslara. Yaxşı, biosferin həyatın var olmasının əsas səbəbkarı günəşin istiliyi və işığı. Günəşin əgər istiliyi olmasaydı, bu zaman ağaclar olmazdı. Yəni, birinci günəş istiliyi olmasaydı, su buxarlanmazdı. Buxar olmasaydı, qayıdıb yağış yağmazdı. Sonra yağış olmasaydı, istiliyi olmasaydı, bu zaman ağaclar olmazdı. Ağaclar olmasaydı, yaşılıq olmazdı. Yaşılıq olmasaydı, fotosintez olmazdı. Fotosintez olmasaydı, canlılar olmazdı. Bu səni yanamı, bu səni yanamı. Oksigen olmazdı, canlılar olmazdı. Əhsən Zəhrə. Həyatın var olma səbəbi birinci günəşdir. Həmçinin bura yerin öz daxil enerjisi aid ola bilər. İkinci var olma səbəbi isə torpaqdır. Torpaq yeri çürüntülərlə zəngin, bitki örtüyü olan minbit qatına deyil. Deyilir. Torpağın yandan gördüşünə torpağın profil deyilir. Torpağın profilindən ilk birinci qat odur ki, humus qatıdır. Humus qatına akumulyativ qatda deyilir. Bura çürüntü qatıdır. İkinci qat isə eluvial qatdır. Eluvial qat yuyulma qatıdır. Burada humusun miqdarı azdır, çünki buradakı çürüntülər yuyulur. Üçüncü qat isə eluvial qatdır, bura toplama qatdır. Eluvial qatda yuyulmuş çürüntülər gəlib burada toplanırlar. Daha sonra ən sonunda ana sıxırdı, nəhayət o torpağın özəyidə köküdür. Bünövrəçidir. Humusun miqdarı bitkilərin, heyvanların, qalıqların çox olduğu yerdədir. Bu torpaqlar tünd rəngdə olurlar, məsələn, qara, qəhvəyi, şabaldı, qonur rəngdə olurlar. Daha sonra torpağın olması üçün ən əhəmiyyətli olan amillər odur ki, meyillilik az olmalıdır. Temperatur 14, müsbət 14, müsbət 24 dərəcə arası seyis olmalıdır. Daha sonra rütubətlənmə əmsalı bərabərdə yağıntı bölüsü buxarlanmə əmsalı 0,1-0,9 aralığı olmalıdır. Üz mimikam istəyirəm burada göstərim. Möhtəşəm. Olağanüstü, aha. Birilik bitkilər daha çox rol oynayırlar. Aha, torpaq əmələ gəlmədə birilik bitkilərin rolu daha çoxdur, bəli. Təki zaman lazımdır, 1 cm torpağın özünü bərpa etməsi üçün 100 il vaxt lazımdır. Aferin. Daha sonra bir də ki, şeydir, bitkilərdə aşınma olmalıdır. Aşınma da ki, yəni parçalanma, yenidən bərpa olma deməkdir. Aşınma da üçün var, fiziki kimyəvi üzvüdür. Kimyəvi suda daha çox baş verir, yəni bataqlıqlarda olur. Üzv aşınma canlıların olduğu yerdə olur, yəni meşələrdə, çöllərdə baş verir. Fiziki aşınma isə səhralarda baş verir. Məsələn, torpaq səhərlər qızır, genişlənir, amma gecələr isə soyuyur, sıxılır. Aha. Və belə işə baş verir. Daha sonra torpaqlar quruluşuna görə iki yerə bölünürlər. Bir strukturlu, bir də struktursuz. Strukturlu torpaqlar dənəvər olurlar, məhsuldar olurlar, su keçirən olurlar, yəni yaxşı torpaqlardır. Bu torpaqlara aiddir qara torpaqlar, qonur torpaqlar, qəhvəyi torpaqlar, şabaldı torpaqlar. Amma struktursuz torpaqlar isə su keçirməyən olurlar, yapışqan olurlar, bir də ki, az məhsuldar olurlar. Onlara aid, bu torpaqlara aiddir boz, boz qonur, sonra podzol torpaqlar, şoran torpaqlar, qırmızı sarı feral torpaqlar, laterit torpaqlar. Mexaniki təkminə görə də iki yerə bölünürlər. Onlar da ki, yəni olur cilli-cilcəl torpaqlar, yəni struktursuz torpaqlar, bir də ki, qumlu-qumsal torpaqlar, yəni strukturlu torpaqlar. Aferin. İstəsiz bu belə əsəbləşmə, təmkinli ol, kontrollu ol. Əhsən sənə, Zəhra, halal olsun. Yəni, gözləyirdim ya zaten, yəni səndən bu cavabı gözləyirdim. Amma, yəni, gözlədiyimin üstündə oldu. Qəşəng xoşuma gəldi, əhsən sənə. Super. Deyil.
Möhtəşəm. Nəyi deyirsən? O var deyir, bednet yararsız torpaq. Bednet nə deməkdir? Deyir. Yararsız torpaq. Rekultivasiya nə deməkdir? Yararsız torpaqların bərpası. Bəs melorasiya nə deməkdir? Məhsullarının artırılması üçün görülən tədbirlər, məsələn, orada şey var, gübrələmə var, bir də ki kollektor. Kollektor şoranlaşmadan azad etməkdir. Gübrələmədə bəli, məhsuldarlığı artırmaq üçün. İrrigasiya nədir? Süni suvarma. Bəs dəmiyə əkinçiliyi nədir? Suvarmanın əkinçiliyi. Afərin. Teriton təpədəki səmayi tullantıların nəticəsində yaranmış təpədir. O yararsız təpələrdə bildin nə torpa əlverişli deyil. Yaxşı, qəşəng, qəşəng, qəşəng. Yaxşı, deyən coğrafi təbəqəyə gəlməmişdən qabaq başqa görüm orada. Məncə torpağa lazım olan hər şey dedi. Yaxşı, qəşəng. Tək kəlmə ilə möhtəşəm. Yaxşı, bəs indi səndə görüm coğrafi təbəqənin təqribi qalınlığı nə qədərdir? 55 kilometr. Maddələr mübadiləsinin getdiyi yer. Hansı qatlar bütövlükdə, yəni full coğrafi təbəqəyə? Hidrosfer qatı. Bir də biosfer qatı. Hidrosfer ilə biosfer bütövlükdə coğrafi təbəqəyə aid edilir. Yaxşı. O zaman qədər olan. Atmosferin də azon qatına, azon qatının alt hissəsinə qədər. Bəli, əhsən. Ən böyük kompleks nədir? Coğrafi təbəqə. Afərin. Kompleks nələrin birləşməsindən? Komponentlərin birləşməsindən yaranır. Şeydir, coğrafi təbəqədə nədən yaranır desə, deyəlim, litosfer, hidrosfer, biosfer, yəni bunlardan yaranır. Atmosfer. Atmosfer birləşir, 55 km. Coğrafi təbəqənin inkişaf mərhələsi neçə yerə bölünür? Üç yerə bölünür. Biogen, biogenə qədər, biogen, bir də ki, antropogen. Biogenə qədər də, deyim də, kriptozoyan, əhatə edir. Kriptozoyan əhatə edir, onu paleozoy... Arxı ilə? Hə, arxı ilə protozoydur. Daha sonra şey biogendə isə şeydir, fanerozoydu, paleozoydu, mezozoydu, kainozoydu. Onların da erasından neogenə paleogendə, antropogendə də ki, kainozoyun 4-cü dövrüdür. Yəni insanın təbiətə fəal təsiri insan yaranır 2 milyon. 2 milyon idi bundan əvvəl. Ağıllı insan 40 milyon bundan əvvəl. Sinalar ola bilərmi orada gülüm? Gülməyin. Yaxşı. Ya, cəbi yox. Evet, gülüm, olur. Arada elə şeylər olur, gülüm. Yaxşı, Zəhracım, de görüm, coğrafi təbəqənin hansı qanun uyğunluqları var, canım gözüm. Sərə qanuna uyğunluqlar. Birinci odur bütövlük, ikincisi ritimlik, üçüncüsü də ki, zonallıqdır. Bütövlük odur ki, komponentlər temperaturlarının, təziklərinin, heyvanlarının, bitkilərinin rütubətliyinə görə onlar birləşərək bircə biosenoz yaradırlar. Əhsən, kompleks yaradırlar. Bir komponenti dəyişdikdə, məsələn, yağıntını dəyişdikdə, Orada kompleks. Məsələn, dəyişirlər, yəni meşədən keçir çolluğa. Yarım səhra olur, səhra olur. Eləm, məsələn, ona nətər deyirdim? Deyirdim, tutaq ki, rütubət kifayət qədər var. Rütubət kifayət qədər olan yerdə bulud olur, günəş də normal olur, istilik də normal olur. Deməli, ağac yaranır. Ağac olan yerdə bitki heyvanat aləmi zəngin olur, düzdür. Bitki heyvan aləmi zəngin olan yerdə torpaq da zəngin olur, düzdür. Və meşə yaranır. Və meşə yaranır, keçəlir. Və meşə yaranır, düzdür mü? Dedim, o yağıntını azaltdıq. Yağıntını azaldan da otomatik olaraq bulud azalır. Bulud azalır. Bulud azalırsa, günəşin istiliyi artır. Yağış da azalır. O ağac quruyur, yerini verir nəyə? Çola. Zəngin bitki yerini verir kserofit, yəni quraqlıq sevən bitkilərə. Rütubət sevən, aha, yaxşı. Deməli, ağac yerini verdi çola, zəngin bitki yerini verdi kserofitlərə, məsələn, yovşandır, şoranotudur, dəvətikanıdır, kəngizdir, yerini verir ona. Zəngin torpaq, qara şabaldı, qəhvə, qonur torpaqlar yerini verir boz torpaqlara. Nəticədə meşə yerini verir yarım səhrəyə. Aydın oldu. Yəni, bir dənə yağıntını dəyişməklə kompleks, dediyin o biosenoz, bütövlükdə neyi nədir? Dəyişdi. Buna deyirlər coğrafi təbəqənin bütövlük qanununa uyğunluğu. Yaxşı, növbəti dərs, növbəti coğrafi təbəqənin ritmilik qanunu uyğunluğu var. Ritmilik özünün üç yerə bölünür. Sütqalıq ritmilik, illik ritmilik, bir də çox illik. Sütqalıq odur ki, sütqə əzində təkrarlanmaların cəmidir. Yəni, bunlar yerin öz oxu ətrafında formasının nəticəsinə yarınır. Buna misal olaraq, gecə gündüzün yaranması misal göstərmək olar. Biriz kürəklərin yaranmasını göstərmək olar. Dağ dərə fövün kürəklərin nümunə göstərmək olar. Yəni, daha sonra...
Karyolis qüvvəsini fizik aşınmanda göstərə bilərik. Karyo illik ritmikə nələr aiddir? İllik ritmikada il ərzində təkrarlananların cəmidir. Burada da yerin günəş ətrafında fırlanması nəticəsində baş verir. Buna nümunə məsələn qütb şəhərdə gündüzlərin göstərmək olar, fəsilləri göstərmək olar. Bir də ki, muson küləklərini göstərmək olar. Çox illik çox illər ərzində yəni təkrarlanan fəaliyyətdə olan vulkanın sönmüş vulkana çevrilməsi. Geosignalın platformaya dağların sinyalləşməsi, dağlərin çevrilib yayla olması, yaylaların ovalıq düzənlik olmasını göstərmək olar. Məsələn, Geoxronoloji cədvəldir. Məsələn, geoxronoloji cədvəl, eralar, dövrlər, bəli, bu təkrarlanmalar hamısı çox kosmosda, qalaktikada olan dəyişikliklər, məsələn, planetlərin paradı günəşin ətrafında bir ox istiqamətində düzəlir, düzülür, onlara planetlərin paradı deyirlər. Burada milyon illərdə bir baş verən şeylərdir, 100 min illərdə bir baş verən işlərdir. Yaxşı, əhsən, coğrafi təbəqənin zonallıq qanunu. Zonallıq ığın yaranmasının səbəbini deyə bilərsən. Bəli. De görüm. Yəni ki, temperatur və rütubət qeyri-bərabər, lakin onların qanun uyğunluqlar üzrə paylanması şeydir. Coğrafi zonallığın yaranmasına səbəb olur. Afərin. Temperatur və rütubətin qeyri-bərabər, lakin qanuna uyğun şəkildə paylanması zonallığın yaranmasına səbəb olur. Zonallıq neçə yerə bölünür, Zəhracığım? İki yerə bölünür. Üfüqü bir də şaqili. Üfüqü odur ki, ekvatordan qütbə doğru zonaların bir-birini əvəz etməsidir. Şaqili də odur ki, dağın ətəyindən zirvəsinə qədər olan zonaların bir-birini əvəz etməsidir. Üfüqün zonallığının pozulmasına introzonallıq. Məsələn, yarım səhrada meşənin olması. Vahənin olması, oazisin olması introzonallığı nə yaradır? İri çaylar yaradır. Daha sonra içi su keçirməyən suxur yaradır. Bir də ki, qurum suları yaradır. Aha. Su keçirməyən suxur, bir də qurum suları. Su keçirməyən suxur orada rolunu deyə bilərsən. Nədir su keçirməyən suxurun? Orada dərinə qazanda suxur. Məsələn, deyirdi ki, su keçirməyən suxur neyinə məlidir? Yer səthinə yaxın olmalıdır ki, qurum suları səfə yaxın toplansın və münbitlik, nəmişlik yaransın torpaqda. Başa düşdün? Deməli, su keçirməyən suxurlardır, qurum suyudur, bir də iri çaylar introzonallığın yaranmasına səbəb oldu. İntrozonallıq müəyyən ərazi üçün xarakterik olmayan, lakin həmin ərazidə formalaşan landşaft. Bildiyin? Deməli, yarım səhrada meşə ola bilməz deyirik. Amma onuru da göstəririk. Həmin yarım səhrada meşəni göstərirsənsə, bu nədir? İntrozonallıqdır. Yəni, müəyyən ərazi üçün xarakterik olmayan, lakin həmin ərazidə formalaşan landşaft introzonal landşaft deyirdim. Məsələn, mən sizə coğrafiya öyrədirəm. Siz coğrafiya öyrənirsiniz. Riyaziyyat müəllimi gəlib girib bu otağa, bu introzonaldır. Tarix müəllimi gəlib girib, introzonaldır. Aydın oldu? Yaxşı. Bura qədər əhsən. Düzənliklərdə zonaldır, dağlar azonaldır. Komponentlər də bölünür, zonala, bir də azonal komponentlərə. Bax, onu deyim, yadınızda saxlayın uşaqlar. Daxili qüvvələrin təsiri ilə yarananlar azonal komponentlərdir. Xaricilər isə zonal komponentlərdir. Məsələn, nə demək istəyir? Bax, nə demək istəyirəm? İynəyarpaqlı ağaclar soyuq yerdə yayılır. İynəyarpaqlı ağacı gətirib istəyir yerə əksən, orada nə edir? Məhv olub gedər. Çünki özünün zonası var axı bunun, bildiyiniz. Məsələn, hər yerin özünün temperaturu var, hər yerin özünə məxsus rütubəti var, hər yerin küləyi var. Bax, bunlar xaricilər, zonal komponentlərdir. Məsələn, səhrada yaşayan ilanı götürüb, gülüm, aparıb səhrəyə qoysaq, qütbə qoysaq buzun üstünə, orada məhv olub gedəcək. Aydın oldu. Və yaxud da ki, Murad, meşədə yaşayan qonur ayını aparıb səhriyə atsam, səhrədə canı ilə əlləşəcək. Düzdür. Və yaxud da ki, dəvəni aparsaq, dəvə də məhv olar. İbrahim, məsələn, o qütbdə yaşayan tülkülər var, qütb tülkülər. Onları gətirib bataqlığa atsaq, canı ilə əlləşəcək. Məsələn, tropikdə bitən kaktusu apar qütbdə buzun üstünə ək, bitməyəcək. Başa düşdünüz nədə? Yəni, bunların özünün, amin, hərəsin zonası var. Bunlar zonal komponent. Amma zəlzələ vulkan elədir ki, ekvatorda da olur, tropikdə da olur, mülayimdə da olur. Məsələn, Antarktidada Erebus terror vulkanı, İslandiyada Hekla vulkanı. Aydın oldu. Məsələn, subekvatorial zonada Kamerun vulkanı.
Yaxşı. Yəni hər yerdə yayılıb da. Daxili qüvvələrin təsirinlə yarananlar zonal komponentlərdir. Üzr istəyirəm, azonal komponentlərdir. Xarici qüvvələrin təsirinlə yaranan komponentlər isə zonaldır. Yəni çöldə bayırda gördüyün nə varsa hamısı zonaldır. Yəni eksogenlərin yaratdığı, eksogen xariciyə nə deyirdi? Eksogen deyirdim. Bir də morfos qulubdurlar deyir. Endogen daxili, morfostruktur daxili qüvvələrin yaratdığı. Bəli, bir sözlə daxili azonal. Yaxşı. Deyirəm ay Zəhracığım, şeyləri bilirsənmi? Landşaftın təsnifatı, bəli, sinif, yarım sinif, bəli, tip, yarım tip, bir də növ olur. Lənd, torpaq, skaft. Yəni sinifler o demək ki, yəni dağ sinifi. Dağ sinifi. Onlar asandır, onların başını bırak geçsin, neyəsə. Deyirik ki, landşaftın təsnifatı, landşaftı bir-birindən nəyinə görə ayırıq biz ilk öncə? Xarici? Xarici görüşünə görə, yəni bitkilərinə görə. Ay, son, maladiyyət. Yaxşı, iqlim təbii zona bilirsən bunları? Nə, hansı bəzi torpaqları, ekvatorial zona. Bayaq, gəl onda mən sual verim, bir-bir sən cavab ver. Yaxşı. İstəyirəm danışasan, yəni lap yaxşı, mən az danışaram. Ekvatorial, bax belə deyəsən də, deyək. İqlim qurşağı, təbii zona. Aha. Həm şey yaşır ekvatorial meşələrdə, bunların torpaqları qırmızı sarı ferrayit torpaqları olur, laterit torpaqları olur. Cənubi Amerikada ekvatorial meşələrə selvo meşələrdə deyirlər, selvas meşələrdə deyirlər. Bunlara məsələn misal kimi göstərmək olar, Amazon meşələrini göstərmək olar, Amazon ovalı meşələrini. Misalları boş verir, aha. Kongo meşələsi. Aha, düz deyirsən. Hə, sən daha sonra subekvatorialda isə deyirik ki, dəyişən rütubətli meşələr və savannalar demək olar. Burada buran torpaqları qırmızı qonur torpaqları olur, bir də ki, qırmızı ferrayit torpaqlar. Bunlar ekvator tərəfində rütubət çox olduğuna görə burada meşələr yaranır. Amma tropik tərəfində isə səhralar yaranır. Savannalar yaranır. Hə, tropikin öz səhradır. Subekvatorunda tropik tərəfində savannalar yaranır. Savannalar. Savannalar hündür otlardır. Yaxşı. Cənubi Amerikanın şimalında savanniya nə deyirlər? Hə, lori. Lianos. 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 Cənubda isə kompost deyirlər. Ay, so, kompost deyirlər. Bunlar yamplar yayda çür. Tropikdə isə, tropikin qurşağında isə səhra və yarım səhralardır. Bu buranın torpaqları boz qonur, boz canan torpaqlardır, şoran torpaqlardır. Daha sonra tropikə baxan, subtropikdə isə subtropikin aralıq dənizində, Cüryapaqlı meşə və cüryapaqlı meşə və çolçazardır. Bunların torpağı qəhvəyərəkdə olur. Daha sonra kontinentalda isə səhra və yarım səhralarda boz-boz qonur torpaqlar. Daha sonra şoran torpaqlar, bir də ki, boz səmən torpaqlardır. Sonra muz sonunda burada şeydir, dəyişən rütubətdir. Dəyişən rütubətdir, qonur torpaqlardır. Bərabər rütubətdir isə rütubətli meşələrdir. Buranın torpaqları isə qırmızı, sarı, qonur rəngdə olurlar. Daha sonra mülayim. Hə, mülayim dənizində enli yarpaqlı meşədir. Buranın torpaqları qonur rəngdə olur. Mülayim kontinentalda isə qarışıq meşədir. Buranın torpaqları çimli podzol torpaqlardır. Daha sonra meşə çığ olanda qara torpaqlar və qəhvəyi torpaqlardır. Ancaq çığ o tək olduqda isə qara torpaqlar və şabaldı torpaqlardır. Daha sonra kontinentalda isə iri yarpaqlı tayqa meşələrdir. Buranın torpaqları isə çöləçalan pozuq torpaqlardır. Sonra isə muzsonda isə dəyişən rütubətdir. Torpaqları qırmızı sarı. Torpaqları qonur torpaqlar. Qonur torpaqlardır. Subarktik iqlim qurşağı. Hə, subarktik iqlim qurşağında burada var deyə Cənubi Amerikada. Dəyərik, əsəbləşmə dəyərik. Hə, subarktikdə tundra və meşə tundradır. Bunların torpaqları tundra qreyli, tundra bataqlıq torpaqlardır. Arktikdə isə... Qulaq as, bir dənə də söz deyim. Meşə tundranın özünə məxsus ağacı toz ağacıdır. Yadında saxla. Xırda boylu toz ağacı, alçaq boylu toz ağacı. Aha, Arktikdə isə bu səhralardır. Buradakı torpaqlar iqtidai torpaqlardır. Cənubi Amerikada sələ deyirlər... Gülüm, gələcək. Cənubi Amerikada sələ deyirlər pampa. Bunlar olur, subtropik ərazilərdə. Qara rəngdə, qırmızı rəngdə olurlar. Rusiyada isə buna deyirlər... bir dəqiqə deyəcəm. Step torpaqlar qara rəngdə olurlar. Şimali Amerikada isə preri torpaqlar deyirlər. Mülayim və subtropikdir, qara rəngdə olur. Afərin. Deməli, Şimali Amerikanın çölləri, ümumi ikimizin səhqli tarixi anları qayda Zəhradan əhsən deyirəm, çək bura bir dənəsin, çək, aferin sənə, yəni Zəhradan nümunə götürürsünüz, İbrahim, dərsi fırlatma olmaz, dərs olmaq lazımdır, cilək güzər eləmək olmaz, yaxşı, Zəhradan uğurlar arzuluyram, bundan sonra da dərslərin hamısını bax bu qaydada, yaxşı, alır olur.
Yəni inşallah ki gələn il bu belə videoları çəkib paylaşarıq ki Zəhra ən azı 30 dənə yazsın. Zəhranın da timsalında şagirdlərə deyirəm, bütün əziyyət çəkən uşaqlara deyirəm, inşallah. Deməli, buranın bir dənə də özət gedir, fişim qaldı burada sonunda. Deməli, Cənubi Amerikada çöllərə dedik, Pampa, Şimali Amerikada dedik, Prairie, Rusiyada dedik, Rusiyayla yanaşı, Qazaxıstanda, Ukraniyada, Moldovada da var. Cənubi Amerikada Pampa düşür, Argentinaya, Uruguaya düşür. Hər yerdə çöllərin torpaqları qara rəngdədir. Amma Cənubi Amerikada bərabər rütubətli subtropikdə yaran aferin, qırmızı qara rəngdədir. Şimali Amerika, Cənubi Amerikada çöllər yalnız subtropikdədir. Şimali Amerikada çöllər meridianalda uzanıb, bəli, həm mülayimdədir, həm də subtropikdədir. Şimali Amerikada böyük düzənliklərdədir, yaxşı, prer adlanır. Bir də, yadında saxla, Ant dağlarında dağ çəmənləri var, onlara da paramos deyirlər. Sonra məsələn, buranı da əlavə edeyim, deyim. İndi bilirik ki, texnika, texnologiya inkişaf edir günü-gündən. Məsələn, əvvəl torpaqlara ehtiyac daha çox olurdu. İndi torpaqsız əkinçilik də mümkündür. Məsələn, hidropit, bir də kokopit adlı torpağı əvəz edən əkinçilikdən istifadə edirlər. İsti quru yerlərdə, Küveytdə, Səudi Ərəbistanda, Birləşmiş Ərəb Əmirliyində, yəni rütubətin az olduğu yerdə hidropitdən istifadə edirlər. Kokopit isə daha çox Cənub-Şərqi Asiyada istifadə olunur. Kərpiz alına salınmış kokos qabıqlarıdır. Sonradan onu əzib bir balaca su qatırlar. Hidropitdə suya ehtiyac yoxdur, amma kokopitdə suya ehtiyac vardır. Yaxşı. İndi onu daha çox belə deyək də, çiyə, məsələn, Səudi Ərəbistanın dünyaya çiyələk satır. Yəni pomidorda, çiyələkdə, tərəvəzdə, bitkicilikdə istifadə edir. İndi gələcəkdə daha da genişləndirəcək. Deməli, izləyən hər kəsə belə deyək də, xoş izləmələr arzu edirik. Zəhran timsalında digər əziyyət çəkən uşaqların inşallah haqqı, əziyyəti yerdə qalmaz. Və mən bilirəm ki, Allah hər zaman bunları görür. Əziyyət çəkənin heç zaman əziyyəti yerdə qalmayıb indiyənə qədər. Yəni, neçə illərdir dərs keçirik, neçə illərdir şagird belə deyək, yetişdirib cəmiyyətə buraxırıq. Yəni, mən indiyənə qədər görməmişəm ki, əziyyət çəkən əziyyəti yerdə qalsın. Nəsə, uğurlar hər kəsə. Zəhra, bir daha çək bura. Aferin, sənə də.